Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Və salatu və selamu alə imamil musalin və alə alihi və ashabihi əcma'in. Əmmə ba'du, esselamu aleykum və rahmetullahi və barakatuh. Yeni həmbəllərə rəddilərimizi davam elətdiririk. Sadəcə bəzi səfərlərlə əlaqəli bir qədər rəddilərimiz gecikir. Lakin biz nə izləyicilərimizi, nə də ki, müxaliflərimizi intizarda qoymayacağıq. Biz keçən dərs Sələfin məzhəbi və onlara gözəl şəkildə tabe olan Həmbəli imamlarının xəbəri sifətlər haqqında etiqadı barəsində danışdıq. Və bildirdik ki, Həmbəli imamları Sələf imamları kimi xəbəri sifətlərin mənalarını Allah havale ediblər. Bu ləfslərlə gələn ayətləri, yəni ayətlərdə gələn bu ləfsləri, Quran və sünnətdə gələn bu ləfsləri təfsir etməyiblər. Deməli, bu yeni Həmbəli iddia edir ki, güya Sələf imamları və onlara gözəl şəkildə tabe olan Həmbəli alimləri Uca Allahın xəbəri sifətləri barəsində danışmamışlar. Onların mənaları, o sifətlərin mənaları qapalı olduğu üçün və nə qəsd edildiyi də bilinmədiyi üçün Sələf imamları o sifətləri Uca Allaha təfvid etmişlər, Uca Allaha həvalə etmişlər və bunu da Həmbəli imamları onlardan götürüb bu cür davam elətdirmişlər. Demək, həm Sələfə, həm də Həmbəli alimlərinə təfvidi nisbət etdi. Elə isə bu yeni Həmbəlinin iddiasının gəlin təcrübədən keçirək. Baxaq görək ki, bu iddia nə qədər həqiqətə uyğundur. Sələf və Həmbəli imamları adından doğru mu danışır, yalan mı danışır? Bunun isbatı olduqca asandır. Asırıq məzhəbin dayaq alim və imamlarından sayılan, rukun imamlarından sayılan İbn Məndə rahimehullahın Ər-Raddu aləl Cəhmiyyə adlı kitabını. Onu da qeyd edim ki, birdən kimsə deyə bilər ki, bu kitab İbn Məndə rahimehullahın Ər-Raddu aləl Cəhmiyyə yazdığı kitab Həmbəli alimlərin nəzdində mötəbər bir kitab deyil, etibarlı bir mənbə deyil. Həmbəli alimlər heç o kitaba nəzər belə salmayıblar. Kimsə belə bir cahilliyə yol verməsin deyə deyirik ki, əksinə bu kitab dinin usulunu bəyan etmək mövzusunda, cəhmiyyələrə rəddiyə vermək mövzusunda Həmbəli alimlərin nəzdində olduqca etibarlı bir kitabdır. Misal üçün, Əs-Səffərin rahimehullah özünün yazdığı Ləvami'ül Ənvar kitabında cəhmiyyələrə rəddiyə olaraq yazılan dinin usulunu və sünnəni bəyan edən bir neçə kitabın adını qeyd edir və bu xüsusda da İbn Məndə rahimehullahın cəhmiyyələrə rəddiyə olaraq yazdığı kitabını qeyd edir və bildirir ki, bu kitab öz mövzusunda olduqca gözəl və mötəbər kitablardan biridir. Dinin usulunu bəyan etməkdə, sünnəni bəyan etməkdə və cəhmilərə rəddiyə verməkdə olduqca mötəbər bir kitabdır. Və bu qeyddə yadınızda saxlayın. Kitabın adı nədir? Ər-Raddu aləl Cəhmiyyə, cəhmiyyələrə rəddiyə. Demək ki, burada nə kimi məsələlər keçirsə, bunlar hamısı cəhmilər rəddiyədir. Burada müəllif nələri təqrir edirsə, deməli cəhmilər onu edirdi, inkar edirdi. İbn Məndə Allah ona rəhmət etsin, hicrətin 310-cu ilində doğulub, 395-ci ilində isə vəfat edib. Yazdığı Ər-Raddu aləl Cəhmiyyə adlı kitabın 102-103-cü səhifələrini açırıq. Baxın görün müəllif rahimehullah təala orada nə buyurur. Müəllif deyir ki, həm Quranda və həm də sünnədə vəcihullah, Allahın üzü kimi varid olmuş ifadələrin iki mənası vardır. Birinci mənası həqiqi mənada üz, ikinci mənası isə mükafat mənasında üz. Həqiqi mənada üzün qəsd edildiyi naslara gəlincə, bu barədə Peyğəmbər sallallahu aleyhi ve sellemdən hədislər varid olmuşdur. Məsələn, Əbu Musa, Suheyb və başqalarından gələn hədislərdə vəcihullah, üz, Allahın üzü zikr olunmuşdur. Həmçinin Peyğəmbər sallallahu aleyhi ve sellem Allahın üzü ilə vasitə edərək dua etmiş. Onun üzünə sığınmış və onun uca və böyük üzünü görməyi istəmişdir. Peyğəmbər sallallahu aleyhi ve sellem həmçinin belə buyurmuşdur. Allahın üzünə xatir nə isə istənilməməlidir. O yenə demişdir ki, səmalar Allahın üzünün nuru ilə işıqlanır. Və ya digər hədisdə isə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurmuş ki, Allah insanlardan razı olduqda onlara öz üzü ilə yönəlir. Ayədə isə uca Allah onlar öz Rəbbinə baxacaqlar deyə buyurmuşdur. İndi fikir ver. Bütün imamlar hamısı, İbn Məndə deyir ki, bütün imamlar hamısı bu ayə və hədislər barəsində yekdil olmuşlar ki, icma etmişlər ki, burada qəsd edilən uca Allahın qiyamət günü möminlərin görəcəyinə vəd verdiyi həqiqi üzü olaraq başa düşülür. Amma o ki qaldı, vəcihullah, üz ilə, Allahın üzü ilə mükafat və savab nəzərdə tutulan ayə və hədislərə, misal üçün, uca Allahın belə buyurması kimi, biz sizi yalnız Allahın üzü üçün yedizdiririk, yəni Allahın savab və mükafatı üçün siz yedizdiririk. Həmçinin uca Allahın bu kəlamı kimi, Rəbbinə səhər və axşam dua edənləri öz ətrafından uzaqlaşdırma. Onlar onun üzünü istəyirlər, yəni onlar onun mükafatını, əcrini istəyirlər. Quranda bu qəbildən keçən Allahın üzü kimi ifadələrdən qəsd edilən uca Allahın savab və mükafatı nəzərdə tutulur. Həmçinin Peyğəmbər sallallahu aleyhi ve sellem bu sözü də hər kim Allahın üzünü axtararaq döyüşərsə, yəni mükafat və savabını istəyərək, mükafat və savabını axtararaq döyüşərsə.
Buna bənzər digər nəql olunanlarda bu məqamda üz sözündən, vacihullah sözündən, Allahın üzü sözündən məqsədin savab olduğunu göstərən naslar da var. Deməli, biz təkcə elə ancaq İbn Məndə rahimehullahın kitabına nəzər saldıqda, Həmbəli məzhəbində yeganə bir kitaba baxdıqda, bu yeni Həmbəlinin həm sələfin, həm də Həmbəli alimlərinin adından yalan danışdığını görürük. Fikir versəz, İbn Məndə rahimehullah deyir ki, bu icmadır. Bütün imamlar hamısı yekdilliklə deyiblər ki, həm kitabda, həm sünnətdə harda vacihullah, Allahın üzü kəlməsi keçirsə, o iki mənadadır. Ya bundan qəsd həqiqi vacihdir və bir neçə dəlillər, ayə və hədislər qeyd etdi, ya da savab mənasındadır. Ona da dəlalət edən bir neçə ayələr və hədislər qeyd etdi müəllif rahimehullah təala. Və bildirir ki, bu icmadır. Deyir ki, bütün imamlar hamısı belə deyir. Və biz də bilirik ki, əgər hər hansı bir alim, hər hansı bir imam bir məsələ təqrir etdikdə, bir məsələ ərz etdikdə və dedikdə ki, bütün imamlar, alimlər hamısı belə deyirlər, bu ən azından onun mənsub olduğu məzhəbin alimləri nəzərdə tutulur. Ən azından budur. Biz də ən azını götürərək deyirik ki, İbn Məndə rahimehullah təala özünə qədər olan Həmbəlilərin icmasını nəql edir ki, Quranda harda vacihullah keçibsə, ondan qəsd nədir? Allahın həqiqi üzü. Həmçinin fikir verin, bu məsələ harda keçir? Bu məsələ İbn Məndə rahimehullahın yazdığı Ər-Raddu aləl-Cəhmiyyə kitabında. Mövzu cəhmiyyələrə rəddiyədir. Bəllidir ki, cəhmiyyələrə rəddiyə olaraq yazılan kitabda nələr təqrir edilirsə, bu cəhmiyyələrin inkar etdiyi şeylərdir. İbn Məndə isə uca Allahın həqiqi vacihi olduğunu bu kitabda təqrir edir və bunun isə şahid oluruz. Demək ki, uca Allahın həqiqi sifətini qəbul etməyənlər, inkar edənlər kimlərdir? Onlar cəhmilərdir. Və bir də bir məqama da toxunum. Bizim yeni Həmbəlilərə rəddi olaraq yazdığımız, çəkib paylaşdığımız rəsmi kanalımızda videoların altında bəzi izləyicilər belə şərhlər yazırlar və onların yazdığı şərhlərdən də görsənir ki, bunlar elə yeni Həmbəl ekoluna, cərayına mənsub insanlardandır, izləyicilərdəndir. Və onlardan biri məsələn belə bir şey yazıb, buyurub ki, sən Həmbəli alimlərinin kitablarını oxusaydın, belə danışmazdın, belə olmazdın, əqidən doğru olardı və s. və ilaxır. Bu izləyici deyir ki, əziz izləyici, biz elə Həmbəli alimlərinin kitabını oxuduğumuz üçün belə danışırıq. Bu cür danışırıq. Biz Kəlam əhlinin kitabını oxusaydıq, Kəlam əhlindən dəlil gətirsəydik, onların ədəbiyyatlarını oxuyub ərz etsəydik, sən bizə etiraz etməzdin. Sən əksinə bizə müvafiq olardın. Məgər İbn Məndə rahimehullah təala Həmbəli deyil ki, məgər İbn Məndə rahimehullahın yazdığı bu kitab, Ər-Raddu aləl-Cəhmiyyə kitabı, Həmbəli məzhəbində mötəbər etiqad kitabı deyilmi? Əlbəttə ki, elədir. İndi isə diqqət edin, əziz izləyici. İndi elə bir məsələyə toxunacaq ki, elə bir məsələdən danışacaq ki, orada mühüm qaydalar var. Bunları başa düşsən, əldə eləyə bilsən, bu yeni Həmbəlilərin təlbisinə, yəni onların səni aldatmalarına heç vaxt düşə bilməzsən. İndi özün də şahid olacaqsan ki, bunlar necə də onlara, inanan müsəlmanlara təlbis edirlər. Deməli, bu yeni Həmbəlilər elə Əşari və Maturidilər kimi kəlam əhlidirlər. Onları kəlam əhlindən ayırmayın. Eynidirlər. Onların kəlam əhlindən bir fərqi yoxdur. Bu 100% bu cürdür. Biraz sonra da mən sizə bunu isbat edəcəm. Deməli, bu kəlam əhli, Əşarisi, Maturidisi, yeni Həmbəlisi, fərq etməz. Hamısı ümumilikdə uca Allahın xəbəri sifətləri mövzusunda iki qismə bölünürlər. Bunlar ya təfvidçilərdir, ya da kimlərdir? Təvilçilərdir. İki tayfadılar. Həmin bu təvilçilərlə təfvidçilər birləşdikləri, ittifaq etdikləri mövqe var, məqam var və bir də ixtilaf etdikləri, ayrıldıqları məqam var. Birləşdikləri məqam hansıdır? Birləşdikləri məqam odur ki, hər ikisi də deyir ki, həm təvilçilər, həm təfvidçilər deyirlər ki, naslarda varid olmuş xəbəri sifətlərin zahirlərində olan məna qəsd edilmir. Əksinə, o nasların zahiri mənası təczim və təşbihdir. Yəni, o ayə və hədislərdə varid olan xəbəri sifətin zahiri mənasının küfür olmasında öz aralarında müttəfiqdirlər. Bu onların birləşdikləri məqamdır. Çünki əgər zahiri məna təcsim və təşbihdirsə, təcsim və təşbih də nədir? Küfürdür, belə şək. Bu onların ittifaq etdikləri məqamdır. İxtilaf etdikləri məqam nədir? Ayrıldıqları məqam odur ki, təvilçilər sifətləri ilə əlaqəli olan naslarda varid olan o xəbəri sifətin mənasının açıq olduğunu deyirlər. Qapalı olduğunu demirlər. Deyirlər ki, mənası açıqdır. Amma təfvizə gəldikdə isə onlar mənanın qapalı olduğunu deyirlər. Ona görə də naslarda varid olmuş xəbəri sifətləri uca Allah'a edirlər, həvalə edirlər, ona təfvüd edirlər. Təvilçilər Quran və sünnədə mənası qapalı olan bir sifətin olmadığını deyirlər. Mümkün deyil. Yəni orada mənası qapalı olan bilinməyən xəbəri sifət ola bilməz. Ona görə də onlar xəbəri sifətlərə məna təyin edə bilirlər və mənanı da təyin edirlər. Misal üçün, uca Allahın istiva etməsini, ucalmasını hökmü altına almaq kimi, əli qüdrət kimi, gözü idarə etmək kimi, üzü Allahın vəcihini, üzünü
onun mülkü kimi təbil edib özlərindən bir mənalar təyin edirlər. Təfvidçi isə mənanın qapalı olduğunu və onun yalnız uca Allahın bildiyini vurğulayır, qeyd edir. Yaxşı. İndi sual ola bilər. Bəs birinin təfvid, digərinin isə təvil etmələrinin səbəbi nədir? Səbəbi uca Allahı xəbəri sifətlərlə əlaqəli naslarda olan zahiri mənalardan münezzeh etmək. Çünki onlara görə kitabda və sünnətdə harada xəbəri sifətlər varid olubsa, onların zahiri mənası nədir? Küfürdür, təcsim və təşbihdir. Allah onlardan münezzeh edilməlidir. Ona görə də birisi təvil edir, birisi isə nə edir? Təfvid edir. Lakin bir məqam var, ona diqqət etməyimiz gərəkir. Lakin biz məsələyə daha geniş şəkildə baxdıqda görürük ki, təfvidçi elə eynən təvilçidir. Bəli, təfvidçi əslində elə eynən təvilçidir. Çünki təfvid, diqqətlə olacaq. Təfvid icmalı təvildir. Təfvid əslində icmalı təvildir. Təvildir o. Ona görə də əslində hər bir təfvidçi elə təvilçidir. Sadəcə olaraq xəbərləri yoxdur. Yəni bu yeni həmbəllər əslində təfvidçilər deyirlər onlar. Təfvid etmirlər. Onlar təvil edirlər. Təvilçidirlər. Sadəcə xəbərləri yoxdur. Yaxşı, bu necə olur? Baxın necə olduğunu indi sizə mən izah edəcəm. Təfvidçi əslində xəbəri sifətlərin bir mənasının olduğunu inanır. Sadəcə onu təyin etmir. O deyir ki, əl sifətindən əl də qəsd edilə bilər, qüdrət də qəsd edilə bilər, nemət də qəsd edilə bilər və başqa nələrsə də qəsd edilə bilər. Amma bu mənalardan hansınsa təyin edə bilmir. Çünki uca Allahın onlardan hansını murad etdiyindən xəbərsizdir. Bilmir Allah bu mənalardan hansını murad edib. Sələfin usulundan da anlayışı olmadığı üçün çıxış yolu nədə görür? Təfviddə görür, təfvid edir. Onun bu etdiyi isə əslində elə təvildir. Çünki məna görür, amma təyin edə bilmir. Təyin etmədiyi üçün də bu nə sayılır? Bu icmalı təvil sayılır. Təvilçilərin etdiyi təvil isə təfsilatlı təvildir. Çünki onlar cümlə mənaların arasından bir mənanı götürüb nə edirlər? Təyin edirlər. Deməli bildik ki, yeni həmbəllər elə eynən də kimlərdir? Təfvidçilər deyil, elə onlar eynən də digər kəlam əhli kimi təvilçilərdəndir. İndi isə diqqət edin. Olduğu çox mühüm bir məqam var. Nədir o? Biz bu yeni həmbəllərin məna sifətləri kimi adlandırdıqları eşitmək, görmək, qüdrət, həyat, elm, iradə və yaratmaq sifətlərini bizlər dəlil gətirib dedikdə ki, necə ki uca Allahın eşitməsinin, görməsinin, həyatının, iradəsinin, elminin, qüdrətinin və xəlq etməsinin misli yoxdur, eləcə də onun əlinin, gözünün, üzünün və sair xəbəri sifətlərinin misli yoxdur. Biz bunu dedikdə bizə deyirlər ki, dur, dayan, burada dur. Deyirlər ki bizə, sən məna sifətləri ilə, bu sadalığım sifətləri ilə xəbəri sifətləri, əl, üz, göz bir-birinə qarışdırma. Məna sifətləri mənadan ibarətdir. Onlar xaliqdə də sifətdir, məxluqda da sifətdir. Xəbəri sifətləri isə xaliqdə sifətdir, məxluqda isə üzvdür. Deyib bizə cavab verirlər. Elə bilirlər ki, bu cavab da əslində cavab deyil, bu dolaşığın ta özüdür. Onların bu kimi sifətləri eşitməkdir, uca Allahın eşitmək sifəti, görmək, həyat, qüdrət, iradə, xəlq etmək, məna sifətləri olaraq adlandırmalarının səbəbi isə o sifətlər isbat edildiyi zaman üzv və orqanın olmasını gərəkdirməməsinə görədir. Yəni deyirlər ki, bu sifətləri biz isbat etdikdə, bu Allaha orqan və üzv nisbət etməyi gərəkdirmir. Ona görə bu sifətləri, bu saydığım sifətləri nə sifətlər adlandırırlar? Məna sifətləri. Tamam. Amma onlara görə xəbəri sifətlər, əldir, üzdür, gözdür, qədəm və s. isbat etmək, xaliqə üzv isbat etmək kimi anlayırlar. Yəni, bunları isbat etsən, xaliqə elə ki, üzv, orqan, insan orqanı, insan üzvü isbat etmiş olarsan, bu isə əslində onların xətalı yanaşmalarıdır və biraz sonra da bunu sizə detalınca izah edəcəm. Elə buna görə də onlar, yeni həmbəllər deyiblər ki, bizlər əl, üz, göz, qədəm dedikdə insan əli, insan üzü, insan gözü və insan qədəmindən başqa bir şey anlamırıq. Bir insan olaraq anladığımız budur və bundan başqa da bunun bir variantı yoxdur. Yəni, bu sifətlərə gəldikdə, bunları isbat etdikdə, deyirlər ki, bunların zahiri mənası budur. Əlin zahiri mənası odur ki, bu insan əlidir. Göz, insan gözü, qədəm, insan gözü. Bu sifətlərdən biz bundan başqa bir şey anlamırıq. Fikir verin, görün, necə də təlbis edirlər. Vallahi, bilməyən olsa, elə bilər ki, bunlar həqiqətən də doğru danışırlar. İndi baxın, məgər sizlər bu kimi sifətləri eşitmək, görmək, qüdrət, elm, həyat, iradə, yaratmaq, lüğətdəki mənalarla isbat etmirsinizmi? Lüğətdəki mənalarla isbat edirsiniz də? Yoxsa başqa bir mənalarla isbat edirsiniz bu sifətləri? Eşitməkdir, görməkdir, həyatdır, qüdrətdir, elmdir. Məgər insan açısından yanaşanda məna sifətlərini üzvlərlə həyata keçdiyini görmürükmü? Üzvlər olmadan bu sifətlərin həyata keçməsini
mümkünsüz saymırıqmı? Əlbəttə ki, elədir. Yəni bizə görə bu sifətlər eşitməkdir, görməkdir, həyatdır, qüdrətdir, elmdir. Məsələ insan açısı tərəfdən yanaşmaqdırsa, elə bu sifətlərin özünü də biz necə anlayırıq? Bu sifətlərin özünü də biz orqanlar olmadan həyata keçməsini mümkünsüz sayırıq. Necə ki, siz insan açısından yanaşıb deyirsiniz ki, əl desəm insan əlindən başqa bir şey anlamıram, göz desəm insan gözündən başqa bir şey anlamıram. Məsələ insan tərəfdən, insan fəhmi idraki tərəfdən yanaşmaqsa, elə bu saydığınız və adını məna sifətləri qoyduğunuz sifətlər, eşitmək, görmək və s. İnsan açısından da yanaşanda bu sifətlər üzvlər və orqanlar olmadan nədir? Həyata keçmir. Üzvlər olmadan bu sifətlərin həyata keçməsini mümkünsüz sayırıq biz. Mümkün deyil ki, bu orqan və üzv olmadan bu sifətlər həyata keçsin. Əgər sizlər xəbəri sifətləri uca Allaha isbat etməyi, ona üzvlər və orqan nisbət etmək kimi başa düşürsünüzsə, məna sifətləri necə olur ki, bizim anladığımız kimi başa düşmürsünüz? Necə olur ki, məna sifətlərini uca Allaha siz nisbət etdikdə orqanlarla deyil, misli olmayaraq deyirsiniz. Məgər bu məna sifətləri eşitməkdir, görməkdir, elm, həyat, iradə, qüdrət və s. alət və üzvlərlə həyata keçmirmi? Alət və üzvlərə ehtiyac duymurmu bu sifətlər? Məgər bizim anladığımız eşitmək, qulaq və qulaq orqanları ilə olmurmu? Məgər bizim anladığımız həyat, can, qan və ruhun olması ilə həyata keçmirmi? Yəni, bizim bildiyimiz həyat budur. Allahın da həyatı var, insanın həyatı var. Amma bizim başa düşdüyümüz həyat nədir? Qan olmalıdır, can olmalıdır, ruh olmalıdır ki, o həyat nə olsun, həyata keçsin. Məgər bizim anladığımız elm çalışmaq yolu ilə hasil olmurmu? Bizim bildiyimiz elm budur. Başqa biz elm tanımırıq. Məgər bizim anladığımız iradə birinin mənfəət qarşılığında kiməsə meyl etməsi ilə olmurmu? Bizim anladığımız iradə budur. Məgər bizim anladığımız qüdrətin əvvəli acizliklə başlamırmı? Biz bundan başqa qüdrət anlamırıq. Məsələ insan açısından yanaşmaqsa bu cürdür. Biz bu sifətləri yalnız bu cür anlayırıq. İnsan olaraq bu sifətləri bu cür anlayırıq. Bizlər insan olaraq bundan başqa bir şey anlaya bilmirik. Xəbəri sifətlərə insan açısından yanaşırsınızsa, bəs necə olur ki, məna sifətlərinə insan açısından yanaşmırsınız? Məna sifətləri də insan açısından normalda yanaşmalısınız. Əgər xəbəri sifətlərə bu cür yanaşırsınızsa. Çünki elə məna sifətləri özü də bizim idrak elədiyimiz, başa düşdüyümüz budur ki, elə məna sifətlər özləri orqan olmadan həyata keçmirlər. Bu sifətlər eşitməkdir, görmək, elm, həyat, qüdrət və s. yalnız üzvlər ilə baş verir. Başqa cür baş verməsini biz anlaya bilmirik. Və hər məxluqda da özünə aid şəkildədir. Başqa cür biz anlamırıq. Elə isə, bu sifətlərlə xaliqi vəsf etdikdə, bu məna sifətlərlə eşitmək, görmək və s. Bu sifətlərlə xaliqi vəsf etdikdə necə olur ki, insanın anladığı mənalarla deyil, misli olmayan sifətlərlə onu vəsf edirsiniz? Necə olur ki, bu məna sifətləri ilə uca Allahı vəsf etdiyiniz zaman onu bu sifətləri həyata keçirən üzvlərdən münəzzəh edərək vəsf edirsiniz? Allah subhanahu wa ta'ala eşidir, qulağa ehtiyacı yoxdur. Allah subhanahu wa ta'ala həyatı var, cana, qana, ruha ehtiyacı yoxdur. Bu cür vəsf edirsiniz. Niyə? Bu izahı, təfsilatı elə xəbəri sifətlərdə də verin. Eyni yanaşmadır. Əslində eyni yanaşmadır. Heç şübhəsiz ki, bu sizin etdiyiniz açıq, aydın bir təlbisdir və sizə inananları aldatmaqdan başqa bir şey deyildir. Həmçinin deyirsiniz ki, bu sifətlər eşitmək, görmək, elm, qüdrət, həyat, iradə və xəlq etmək, bunlar mənadan ibarətdir. Bunlar mənadır. Yəni, onlar mənadan ibarət olduqları üçün onları isbat etdiyiniz zaman uca Allaha üzv və orqan nisbət etməmiş olursunuz. Yəni, bunu demək istəyirsiniz. Yuxarıda da qeyd etdiyim kimi, insanın bu sifətlərdən anladığı, məsələ insan açısından yanaşmaqdırsa, insanın bu sifətlərdən anladığı nədir? Onların yalnız, yəni bu eşitməkdir, görməkdir, həyatdır və s. onlar yalnız üzvlər və orqanlarla həyata keçirir bu sifətlər. Bir mənalı şəkildə biz bunu anlayırıq. Biz bundan başqa bir şey anlamırıq. Yaxşı, fərz edək ki, sizin dediyiniz kimidir. Bu sifətlər məna sifətləridir və onlar mənadan ibarət olduqları üçün sizlər onları isbat etdiyiniz zaman uca Allaha üzv və orqan isbat etmiş olmursunuz. Belə baş vermir. Tamam. Deməli, elə çıxır ki, hər bir mənadan ibarət olan kitab və sünnətdə varid olmuş sifəti siz isbat eləməlisiniz. Əgər madam ki, mənadır. Deməli, mənadsa onu isbat edəndə Allaha orqan və üzv nisbət etmiş olmursunuz. Elə isə, uca Allahın təəccüblənmək, qəzəblənmək və intiqam almaq kimi sifətlərini niyə o zaman təhvil edirsiniz? Niyə mənasının qapalı olub, mənasının bilinmədiyini deyirsiniz və Allaha həvalə edirsiniz? Təəccübdür, qəzəbdir, intiqamdır. Bunlar mənadan ibarətdir, mənadır. Axı siz dediniz ki, vurğulayırlar ki, bu yeni həmbəllər, sifət mənadan ibarətdirsə, onun isbatı uca Allahda üzvün olmasını, orqanın olmasını gərəkdirmir. Bəs iş belə olduğu halda nə üçün təəccüblənmək, intiqam almaq, Allah sifətləridir də, təəccüblənmək, intiqam almaq və qəzəblənmək kimi sifətləri təfvid edirsiniz. Mənasının qapalı olduğu deyib Allaha həvalə edirsiniz. Bunlar ki, mənadan ibarətdir.
Bunlar ki insanda da hətta üzv deyil, insanda da belə mənadır. Niyə bu sifətləri uca Allah üçün isbat etməyib təhvil edirsiniz? Mənasının qapalı olduğunu deyirsiniz. Şübhəsiz ki, bütün bu izah, bütün bu təfsilat sizin təlbisçi, sizə inanan insanları təlbis edən bir tayfa olduğunuzun açıq-aydın göstəricisidir. Və əslində sizin bu təlbislərinizdən çox danışmaq olar, lakin vaxt daha dəyərlidir, vaxt daha mühümdür. Düşünürəm ki, bu miqdarda olan izah ağıl sahibləri üçün kifayət edər. Doğrusunu Allah bilir. Elhamdülillahi Rabbil alemin.